Cənab nazir, Azərbaycana xoş gəlmisiniz. Ölkəmizə səfərinizin məqsədi nədir və Azərbaycanla Macaristan arasında əlaqələri necə qiymətləndirirsiniz? Azərbaycanla əlaqələrimiz qarşılıqlı etimat və hörmətə əsaslanır. Heç vaxt bir-birimizin daxili məsələlərinə qarışmamışıq. Beynəlxalq təşkilatlar çərçivəsində həmişə bir-birimizə kömək etmişik və buna əsasən biz çox effektiv iqtisadi tərəfdaşlıq əlaqələri qurmuşuq. İndi isə Qarabağ məsələsi öz həllini tapmaqdadır. Siz həmin ərazilərdə yenidən qurma işləri planlaşdırırsınız. Biz Macaristan şirkətlərinin də bu prosesdə iştirakında çox maraqlıyıq. Tərəfinizdən siyasi dəstək almışıq. Prezidentin özü ilə də bu məsələni müzakirə etdik. O Macarıstan şirkətlərinin burda tikinti layihələrinə qatılmaq niyyətini müsbət qarşıladı underlining that özümlə 7 dəmir yol, avtomobil yolu tikintisi, səhiyyə, su, kənd təsərrüfatı şirkətindən nümayəndələr gətirmişəm. Həmin layihələr üzrə bu şirkətlər rəqabətli təkliflərlə xidmət göstərərək layihələrdə iştirak edə, Qara Bağın yenidən qurmasına öz töhfələrini verə bilər. Bu əlaqələrimizə yeni səviyyə qazandıracaq. Bu layihələr böyük investisiya tələb edir. Və ya Macaristan şirkətləri layihələrdə iştirak edə bilərlərsə, bu onlar üçün böyük artım imkanı yaradacaq. Əlaqələrimizə gəldincə, aramızda heç bir siyasi mübahisə məsələsi müzakirə yoxdur. Bu iqtisadi tərəfdaşlığımızın gələcəkdə də inkişafına zəmin yaradır. <yüksətiklik>